Çok sağ ol. Sağ ol ki sözümü yere salmadın. Geldim. Ben hiç vakit sizin sözünüzü yere salmamışım. Biliyorum kızım, biliyorum. Yüreğini sıkma kızım. Dünen Reşit'te eve geri yola saldım. Dediyse. Reşit eve gelmeyi bakın. Gelmeyin. Ve sonra gidin. Ben bilmiyorum. Bilmiyorum. Tamam, bir zeyfurum diyorum. Yəqin məndən küsüb deyə evə gəlməyib. Baş yox, şəhara gedib. Deyirəm, onu dünən qapıdan Niyaz çıxartdı bəlkə. Niyaz aparıb evlərinə. Ay, elə olsaydı Niyaz əmək heç olmasa deyərdi. Yox, deməzdi. Çünki o gördü ki, mən hisslənmişəm Rəşidə. Bəlkə də indi aparıb evlərinə. Onlar da qalıb. Nazım əmi, onda mən gedim Niyaz əmi gəldən soruşum görüm. Ey Niyaz gəldi. Niyaz əmi, Rəşid sizdədir? Rəşid? Hə. Evə gəlməyib ki? Yəni, Niyaz. Düzünü de. Gizlətmə, Rəşid sizdə deyil. Ay qardaş, dünən özümə onu evə yola saldım. Dedim, düz evə get. Bəlkə onda Rəşidin başına bir iş gəlib, aha, hara yox ola bilər bu? Pis şey fikirləşməyin. Bir yerdə axtararıq. Sakit ol. Sakit, sakit ol, Ofeli. Ben bir de zengin. Sevzan, benden niye kaçırsan? Senden niye kaçım ki? İnsan sevdiğine niye kaçsın ki? Neyse, ben o maraklı değil. Benim maraklı olan insan öz sevdiğine niye yalan danışsan? Her şeyi bilirim. Cavab ver də Seyzan, niyə susursan? Seyzan, hara qaçırsan? Səndən qaçıram. Məndən? Sən sözüm yoxdur. Səslənmirsən axı. Xəyyam! Şəfqə xala bilmirdi. Elə şey olar? Olar. Çünki onların olsa dağ boyda dərdi var, bir dəmək yükləmək istəmədim. Ama sən halal olsun. Mən inanmayıb, gəyib araşdırmısan. Sən araşdırmadım. Fərqi yoxdur. Fərqi yoxdur. Sən niyə mənim anam gəyib Şəfqə xaladan soruşursan? Ne, ağzında söz qalmır sənin? Sezan, bəsdir. Doğrudan da bəsdir, xəyam. Doğrudan da bəsdir. Yaş başqa şey bəhanə eləyərdim. Mənim anamın xəstəliyini bu söhbətə qatmazdım.
Mən elə şey deməmişəm axı, könül. Xahiş edirəm, bir-birimizi incitməyək. Rizvana sən demisən ki, güya könülü sevirsən. Yox, ay qızım, mən elə şey deməmişəm. Ona siz deməmişdiniz ki, məni gütsün. Demişdim, güdməyinə demişdim, amma mən elə söz deməmişəm. Bura bax, sən nə işitmirsən? Heç nə. O filə kimi sən də üstümə gəlirsən. De görüm, nə işitmirsən? Elə bildim, siz Rizvana demişsiniz ki, elə davransın ki, güya məni sevir. Əgər mən elə şey Rizvana deməmişəmsə, deməli, o səni sevir. Mən bilmirəm ya doğrudan, ya yalandan, amma ona deyin ki, məndən uzaq dursun. Əcəb işdi. İndi nə olacaqsa, amma Şəfiqədən biləcək. Sən qarnımın ağrısı nədə axı? Elə bir pis bir iş görmüşəm. Yəqin mənə görə yaxınlaşım. Mənə görə yaxınlaşım. Başqa nə səbəb olacaq ki? Gedib özlərindən soruşacam. Mən imkan verməyəcəm. Qətiyyən. Onu inandırmaq üçün yalandan dedim ki, yaxşı, razıyam, əlbir olacam sənlə.
Rami, necəsən? Allah ya, Allah. O söhbətlərdən sonra əl olmağım çox qəribədir. O söhbət yalandı. Necə yani yalandı? Zəminə? Biraz əvvəl ürəyini boşaltdı. Səndən mənə yamanca şikayət elədi. Zəminə, səni yoxlamaq istəyirmiş. Görsün, mənim arxamca nəsə bir iş görürsən ya yox. Təsəvvür edirsən. Sən onu yoxladığın kimi, o da səni yoxlayırmış. Arada pis olan sən oldun. Rizvan. Bir şey soruşa bilərəm səndən. Yox. Yox? Niyə? Sən də mənə şər atacaqsan. Şəfqə xan, niyə bir əsəbsən? Çünki hərə bir söz soruşur. Xəyyam, Ofeliya, könül. Yorulmuşam. Xəyyam nə deyib ki? Onu mən səndən soruşmalıyam. O nə məsələdir? Sən anam bəyəm xəstədir. Sən də gəlib deyib. Çinəyə o gün anamla danışırdım. Soruşurdum ki, neynirsən, xəstəsən. Hala falan tuturdum da, səhv başa düşüb. Məndən də soruşdu. Hələ elə orada ona dedim ki, elə bir şey yoxdur. Dəhşətdir bu xəyyam. Sən fikir vermə ona. Xəbərim var. Rəşid yoxa çıxıb. Zəng etdiyiniz abunəçiyə müvəqqəti olaraq zəng çatmır. Uşağa niyə zəng çatmırıq? Səhərdən 1000 dəfə zəng eləmişəm mən, bağlıdır. Şəfqə xala, Rəşid uşaq deyil ki, bəlkə tək qalmaq istəyir. Necə tək qalmaq istəyir? O mənim gözümdə həmiş uşaqdır. Mən axı anayam. Ürəyim partlayır, içimi yiyirəm. Şəfqə xala, bəlkə evə gedib, o Fəridən nə soruşmursun? Niyə zəng eləmirsən Ofeliya? Qürurun imkan vermir. Sənin qürurun oğlundan da vacibdir, hə Şəfiqə?
Özünü ele al Şəfiqə. Bu sen değilsen. Kızlar, biriniz Ofeliya zəng eləyin. Görün Rəşid hardadır. Alo, Necat, mənəm Könül xala. Ana evdədir? Anam məndən gizli ağlayır. Soruş gör, niyə ağlayır? Rəşidə nə olub? Ver bura. Ver mənə. Necat, nənə sənə qurban. Görüm, ana niyə ağlayır? Atan gəlib. Kimdən danışsın mən bunu? Alo, Könül. Alo. Könül. Götür. Alo. Ofa Selcandı. Hə, Selcan, bəs niyə səsi bir çıxartmırsan? Set iddə elə bil. Necəsən? Belə də. Rəşiddən xəbər var? Yox, bir xəbər yoxdur. Elə bunu soruşurdum. Yaxşı, danışarıq onu, yaxşı. Neynirsən? Heç. Deyirəm, bəlkə biraz söhbət eləyək. Nəsə olub? Yo, bir dostum var. Biraz problemləri var idi. Bayaq elə onunla söhbət eləyirdim. Dedim, bir sənlə danışım. Bu, sənlə dostluğun arasında qalsa yaxşı olmaz. Olar iyi, amma biraz məsələ qərizdir. Nədir ki, problem? Bu, bir qızı sevirdi. Da ölür də bunun ötürü. Araları soyandan sonra oğlanın bir tanışı gedib başlayıb qızla söhbət eləməyə. Mən yenə isə başa düşmədim. Yəni, qızla oğlanın arasını həmən bu oğlan göt düzəltmək istəyir. Fərhad, sən nəsə demək istəyirsən? Nə demək istədiyimi dedim də. Dost filan deyib söhbəti fırlatmayı. Sözün nədir de görüm. Vüsal'ı görməmsiniz. Vüsal'ı görməmsiniz.
Ay kızım. Sakit ol. Allah'a şükür her şey yaxşıdır. Sakit ol. Adam bir xəbər eləyər. Bir nəsə deyər, zəng eləyər. İçimi yeyə qalmışam mən. Uşaqlara da bilmirəm nə deyim, ataları hardadır. Fikirləşirəm görəsən bunun başına nə iş gəlib, hardadır. Sən özünü ata kimi aparmadın, Rəşid, heç. Ofeliya qızım, sakit ol da. Ola bilmirəm Niyaz əmi, ola bilmirəm. Nazim əmi deyəndə ki, dünəndən evə gəlməyib, siz bilirsiniz mən nələr yaşadım. Nə əcəb xəyanət elədiyimi fikirləşmədim. Sən məni heç tanımamısan Rəşid, əgər elə fikirləşirsənsə. Rəşid dostu gildi qalım. Bunu demək amma çətin deyil idi, hə? Ofer, yorulmuşam, hə? Sən yoxsa mən? Yaxşı da. İndi nə desəz, onsuz da bir-birinizə eşitməyəcəksiniz. Ən yaxşısı budur ki, siz susun, biz danışaq. Belə bir söz var, həm sevinən, həm əsəbi olan adama söz deməyə tələsmə. Bax, bu dəqiqə ikiniz də əsəbisiniz. Sonradan peşman olacağı sözləri bir-birinizə deməyin. Hər şey unudulur, sonra. Amma belə vaxtı bir-birinizə dediyiniz acı sözlər ölənə qədər sizlə gedəcək. Düzdür. Mən anayla çox pis danışdım, çox. Hər şeyin günahkarı da Rəşiddir. Yazıq Rəşid, qalıb da ortalıqda. Vay, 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 vay. Yalansa səni yazıq ilə vursun. Baxın, iki tip kişi var. Biri öz yaşına uyğun hərəkət eləyən, biri də ki, yeni yetməlikdən çıxmayan. Yəni? Yəni ki, sən hələ yeni yetməlikdən çıxmamsan. Yəni ki, sən özünü yeni yetmə kimi aparsan. Ofa da sənin anan kimi. Hər nazını çəkir, dalınca qaçır, bütün günahlarını da bağışlayır. Bax, ona görə də ərkönlüyüdən çıxa bilmirsən. Ona görə də bir şey ola kimi qaçır anasının üstünə. Ay, sağ ol. Mənim başqa yolum yox idi da. Başqa yol çoxdur. Yəqin Şəfiqə nəyəsə görə inciyib. Birinci məsələ bunu həll eləmək lazım idi. Daha belə yox da. Belə yox. Bizim köçmək məsələmiz çox böyüdüldü, çox. Nadir də ayrı yaşayır, Elçin də ayrı qalır. Onları normal qəbul edirlər. Bizə qarşı niyə belə? Onlarsa öyrəşiblər, çətin olur da. Bir də bu Şəfqə bu məsələni yaman uzatdı. Rəşid də anasına qoşuldu. Rəşid, bax, mən də anayam. Özdə oğul anasıyam. Allah qoysa, oğlumu evləndirəcəm, qaynan olacam. Düzdə, onu da bilmirəm necə düşünərəm, amma indiki ağlımla düşünsəm, mən gəlinimi, oğlumu ayıraram, ayrı yaşasınlar. Əlbəttə ki, imkanımız olsa. İnanın, insan elə rahat olur. Gəlin də, qaynana da. Sən bir tərəfə seçdiyivə görə, o filanı evdən soyutmusan. Ona görə də yüz ölç, bir biç. Get əvvəlcə ananın könlünü al. Çünki ananın haqqı heç nə ilə ödənilməz. Sonra da həyat yoldaşının haqqına girmə. İndi sonra da Şəfiqə bacı ilə özünüz oturub bir uyğun dillə danışarsınız ki, necə yaşasanız xoşbəxt olarsınız. Biz atalar, anaları nə istəyirik? Övladlarımızın xoşbəxt olmağını. Başqa işinə. Thank you.
Fərhad nə olub sənə? Heç. Üstad, cavab verdi telefonuma, beynim getdi. Mənim telefonumun zəngi belə deyil axı. Sən deyil, mənim deyil. Bəs, Fərhad səndir? Yox, mənə zəng gəlmir. Səs buradan gəldi. Orxanındır da. Hə, Orxandır. Hə, bir aparım verim mən. Yox, yox. Verim, mən özüm aparacağım. Mənə getməliyim onsuz da. Bəs siz küsülü deyildiniz. Telefonunu verərəm, barışarıq da. Sən işin gücün yoxdur. Gedirəm də. 5 dəqiqə imkan vermişsən, oturum. Salam, necəsən? Hə, sağ ol, yaxşı olasın. Sənə bir işim düşüb, ey. Mənim üçün həyatı bir məsələdir. Köməkli eləyə bilərsən mənə. Birazdan yığaq. Necəsən? Yaxşısan, dərslərin necə keçdi? Yaxşı. Bak, yaxşı. Sən niyə yaxın gəlmirsən? Sən bizi istəmirsən. Ona sözdür. Sən nəsə demirsən? Uşaq evin güzgüsüdür, Rəşid. Nə görürsən, onu da götürür. Sən ağzında siqaret, uşağa siqaretin zərərlərindən nə qədər danışsan da o sənə qulaq asmayacaq. İnanmayacaq çünki. Nə demək istəyirsən? Demək istəyirəm ki, uşaqlar sözlərdən çox hərəkətlərə, əməllərə fikir verirlər, Rəşid. Məncə sən başa düşdün. Gər, gedin, əyinizi dəyişin, gedin, gedin. Təbii ki, ikisi də əlimin içindədir. İstədiyim kimi ikisini də yönləndirirəm. Zəminəni də tora salıb əminəm uzaqlaşdıracam. Necə yəniyə? Hər şey mənə qalacaq. Salam, Xəyyam. Necəsən? Salam, Ağacım. Sağ ol. Sən necəsən? Çox sağ olun. Yaxşı. Çək, yaxşı.
buna bakırsan. Yaxınca gör sənə göstərəcəm. Sənə Seyzanın ətrafını göstərmişdim. Yox. Götür bax. Gör ətrafını hansı cümlələrlə edib. Bibi, xeyrola? Mənə bax. Mən indiyəcəyəm nə qohum kimi, nə böyük kimi sənə bir söz deməmişəm. Demişəm, eybi yox, cavandır, səhv eləyib, başa düşər, keçmişəm sənin üçün. Amma indi sənə bir söz soruşacaq. Buyur. Mənə doğru cavab ver. Sən doğrudan da könüldən xoşun gəlir. Rəs çağırım sən, nəsə olub Rəşid? Yox. Yəni, mən bir qərar vermişəm. İstədim səninlə bölüşüm. Məndən niyə? İstəyirəm mənə köməkliyə eləyəsən. Nə köməkli Rəşid, nəsə olub? Rihanna Rüstem.
Gərək mən sənə xəbər edəcəm. Reyhan səni sevir. Deməli, bunlar sevgilidir.